Bir şəhərdə biz sənlə tanışdıq. Keçdikcə vaxt ikimiz doğmalaşdıq. O yad ölkədə mən oldum həmdəmin. Unutdum təkliyi, unutdum qəmi. Dedin gəlişinlə gətirdin məna. Sevinclə döyündü sinəmdə ürək. Qəm dolmuşdu sənsiz bu tənha cana. Canlandı ölü ruh səni sevərək. Zamanla alışdıq biz ikimizə, daha da bağlandı bir-birimizə. Ayrılmarıq sənlə, inan heç zaman. And içdin, əhd etdin, bağladın peyman. Doğma şəhərinə qayıtdın geri. Yollar qısaldıqca sən uzaqlaşdın. Doğmaykən ikimiz o yad şəhərdə. Doğma şəhərdə bəs nədən yadlaşdın? Unutdun əhdini verdiyin sözü. Həsrətlə gözlərim yolunda qaldı. Gözü yaşlı qoydum sevdiyin gözü. Bütün arzularım qəlbimdə qaldı. Bütün arzularım qəlbimdə qaldı.